Qənimət bəy, əvvəla bu müxalifətə müxalifətçilik eləyənlərə demək istəyirəm ki, inanın ki, bu ölkədə repressiyalarda biz həyata keçirmirik. Onların bir çoxu Azərbaycandan didərgin düşüblər, onun da səbəbkarı biz deyilik. Seçkin üstünü tamamilə məhv eləyən də biz deyilik. Ölkədəki fundamental azadlıqları məhv eləyən, siyasi yarışı aradan qaldıran da biz deyilik. Ona görə də onsuz da hökumət bu ölkədə müxalifət üçün dözülməz şərait yaradıb, onlar da bir tərəfdən bu işlə məşğul olmasınlar. Müxalifətə müxalifətçilik edən kimlərdir? Böyük bir hissəsi hökumət tərəfindən idarə olunan insanlardır. Amma mən müşahidə edirəm ki, hamısı belə deyil. Bəziləri də hansısa mənə tam aydın olmayan ambisiyaları ilə real müxalifəti məqsədli şəkildə gözdən salmaqla məşğuldurlar. Bu ancaq ambisiya ilə bağlı ola bilər. Onlara da demək istəyirəm ki, kim dedi ki, müxalifətdə ancaq bircə yeri var, onu da məsələn Xalq Cəbhəsi tutub oturub orada, Əlikərimli tutub oturub orada. Vaxt var idi bu ölkədə, mənim özümün siyasətlə məşğul olduğum zamanlarda mən xatırlayıram ki, məndən çox-çox populyar olan və ölkə miqyaslı siyasi lider kimi qəbul edilən çoxsaylı insanlar siyasətdə fəaliyyət göstərirdilər. Ex-prezidentlərdən Əbülfəz Elçibəy və Ayaz Mütəllibov böyük siyasi qüvvələrə rəhbərlik edirdilər. İsa Qəmbər, Etibar Məmmədli, Lalə Şövkət, Rəsul Quliyev çox böyük siyasi partiyalara rəhbərlik edirdilər. Zaman-zaman onların bir çoxu ölkədə həqiqətən də əsl lider kimi qəbul edilib. İndi onlar da aktiv siyasi fəaliyyətlə məşğul deyillər. Görün, baxın, neçə mən adam seçdim ki, ya artıq dünyasını dəyişiblər, ya da aktiv siyasi fəaliyyətlə, ən azı partiya sədri olaraq aktiv siyasi fəaliyyətlə məşğul deyillər. Onların yerini kim doldurub ki? O yer istəyən müxalifətdə mənə də yer eləyin, mənə də yer verin, mübarizə aparım deyən adamlara obrazlı şəkildə deyirəm mən təbii ki. Deyirəm ki, buyurun, o boşalan yerləri doldurun. O yerləri doldurun. O yerləri kim doldurdu ki? İndi nəyə görə hesab olunur ki, kimsə müxalifətdə özünə yer açmaqdan ötürü bu qədər məşəqqətli şəraitdə illər ərzində təslim olmadan 50 nəfər təkcə son 5-6 ildə siyasi məhbus sıralarından vermiş, 300-ə qədər inzibati həbs sıralarından vermiş Xalq Cəbhəsini mütləq yıpratmalıyam ki, mən sonra da özümü müxalifət kimi elan eləyə bilim. Bu necə yanaşmadır? Birinci, bunu vurgulamaq istəyirəm mən. İkincisi, əlbəttə ki, boykotla hakimiyyətə gəlmək olmaz. Kim dedi ki, biz boykotla hakimiyyətə gələcəyik? Amma kim deyib ki, avtoritar şəraitdə, avtoritarizm, bax indiki kimi Əliyevlərin qurduğu, xüsusilə də İlham Əliyevin son illərdə artıq totalitarizmə keçirdiyi şəraitdə seçkidə iştirak guya hakimiyyətə gətirir. Axı biz hər zaman boykot eləməmişik ki, seçkiləri. Biz hələ indikindən bir neçə dəfə daha nisbətən demokratik sayıla bilən şəraitdə belə seçkilərə qatılmışıq və onun da nəticəsini saxtalaşdırıblar. Bizim qatıldığımız seçkilər indiki 7 fevralda olacağına nisbətən daha açıq şəraitdə keçirilib, daha rəqabət mühitində keçirilib. Xüsusilə məsələn 2003-2005-ci il seçkilərində geniş rəqabət imkanları oldu, amma səslərin sayılması saxtalaşdırıldı. Amma ən axırıncı dəfə iştirak elədiyimiz hətta 2013-cü ildə də indikinə baxanda imkanlar böyük idi. Heç olmasa o zamanlara qədər məhsul stadionunda, rayonlarda bizim mitinqlər keçirmək imkanlarımız var idi. İndi o imkanlar da yoxdur. İndiki qədər siyasi məhbus yox idi ölkədə. İndiki repressiyalar yox idi ölkədə. Hələ az da olsa azad mətbuat qalmışdı 2013-cü ildə. Amma indi heç bir imkanlar yoxdur. Necə olur ki, biz deməli indiki ilə müqayisədə bir neçə dəfə daha açıq bir mühitdə keçirilən seçkilərə qatılmaqla hakimiyyət dəyişikliyinə nail olamamışıq. Amma indi tam qapanmış mühitdə, heç bir rəqabətin imkan olmadığı bir mühitdə guya seçkilərə qatılsa hakimiyyət dəyişəcək. Yəni bu heç bir tənqidə dözməyən bir arqumentdir. Biz bunu dəfələrlə demişik, amma müəyyən məqsədli qruplar, xüsusilə də müxalifəti ya öz istəyi ilə ya da tapşırıqla fərq eləməz. Motivi burada önəmli deyil. Müxalifəti bu cür ağır şərtlər altında əslində məhv edilmək hökmü verilmiş hakimiyyət tərəfindən müxalifəti, o da arxadan bir cəbhə açıb yıpratmağa çalışanlar qəsdən yönəldirlər ki, guya bu ölkədə hakimiyyət dəyişikliyinin açarları müxalifətdəymiş, amma biz müxalifətçilər bu məşəqqət altında yaşamaqdan zövq alırıq. Həbsxana yollarında, həbsxananın içində və çölündə yaşamaqdan zövq alırıq. Ona görə də istəmirik hakimiyyət dəyişikliyi olsun. Baxın,
Xalqa qarşı çox böyük insafsızcasına davranışdır bu. Xalqa həqiqəti demək lazımdır. Hər bir çıxış yolu, hər bir dərdin dərmanı düzgün diaqnozdan başlayır. Belə sərt avtoritar rejimlərdə, artıq totalitarizmə keçiddə olan belə klassik avtoritarizmlərdə nə seçkilərdə iştirak, nə boykot nəticə vermir. Bəs nə nəticə verir? İki məsələ var, iki faktor var. Ya gərək xalq çıxsın meydanlara, xalq hansısa partiya yox. Xalqa qarşı heç bir hökumətin, heç bir repressiv hökumətin gücü çatmır. Amma partiyaya gücü çatır. Bunu dönə-dönə demişik, bir daha təkrar edək. Ya gərək xalq hamılıqla çıxsın meydana, ya da geopolitik şərtlər dəyişsin. Yoxsa bu şərtlər qalacaqsa, bizim seçkiyə gedib-getməməyimiz seçkinin taleyinə təsir eləmir. Bəs nəyə təsir eləyir? Ona təsir eləyir ki, biz öncədən bilə-bilə ki, bu seçkilər şov xarakteri daşıyır. Seçki deyil, tamaşadır, oyundur, imitasiyadır. Amma bizə təklif olunan rolu oynayırıq. Bu hökumətin diktəsi ilə hərəkət eləyirik, oturub dururuq. Bax, bu olar Azərbaycan xalqına böyük zərbə. O zaman Azərbaycan xalqı bir dəfəlik ruhdan düşər ki, onun güvəndiyi, inandığı, səs verməyə hazır olduğu, prinsipial saydığı siyasi qüvvələr də hökumətin oyununa getdilər. Biz o oyununa getməmək üçün, insanlarımızın əhəmiyyətli bir hissəsini, inamını yerə vurmamaq üçün və şəxsən özümüz vicdanlı hərəkət etməkdən ötürü bu oyunda iştirak etmirik. Amma bu oyunda iştirak etməmək o demək deyil ki, biz bununla uğur qazanırıq. Bilirsiniz bu nəyə oxşuyur? Məsələn, Ukrayna, üzr istəyirəm ki, müqayisə biraz qüsurlu olacaq, amma əslində müharibə də siyasətin zor yolu ilə davamıdır. Ukrayna Rusiyadan torpaqlarını azad eləmək istəyirdi. Bu yay ciddi bir əks hücuma cəhd elədi. Gücü çatmadı. İndi müdafiədə oturub. İndi təsəvvür eləyin ki, bir neçə nəfər ağıllı tapılır və başlayırlar, düşürlər Zelenskinin, Zaluzhnin üstünə ki, müdafiədə oturmaqla qələbə mi olar? Bəs nə eləsinlər? Buraxsınlar mı cəbhə xəttini? Heç olmasa təslim olmurlar ki, müttəfiqlərdən nə zamansa kömək olsa, ondan sonra yenidən əks hücuma keçərlər. Ukrayna xalqının içindən əlavə 500 min nəfər səfərbərlik olsa, yenidən hücuma keçərlər. Amma bu gün o torpaqları azad edə bilmirlərsə, nə etməlidirlər? Olanı qoruyub saxlamalıdırlar. Elə deyilmi? İndi bizim də əgər azadlığımızı, hüququmuzu, ədaləti bu ölkədə işğaldan azad eləmək imkanımız yoxdursa, bəli, necə Rusiya fiziki olaraq Ukraynadan qat-qat güclüdür, Azərbaycandakı repressiv rejim də fiziki olaraq daxili qoşunları ilə, çeviş polis alayı ilə, banda deli ilə müxalifətdən təbii ki güclüdür. Fizika müstəvidə, güc müstəvisində əlbəttə ki güclüdür. Biz onlardan güc yolu ilə ala bilmərik bunu. O vaxta qədər ki, biz öz azadlığımızı, hüquqlarımızı xalqın dəstəyi ilə və beynəlxalq şərtlərin dəyişməsi ilə ala bilməmişik, biz təslim olmamalıyıq. Biz alternativi ayaqda saxlamalıyıq. Biz insanların inamını qırmamalıyıq. O işlə məşğul olduq. İkinci teziz. Evdə oturmaqla dəyişiklik olmaz. Birincisi, biz evdə oturmuruq. Biz, dediyim kimi, ya məhkəmələrin qarşısındayıq, ya həbsxanların qarşısındayıq, ya içindəyik. Kim dedi ki, evimizdə oturmuşuq? Biz də evimizdə oturmuşuqsa, bəs bunu bizə deyənlər harada oturublar? Çox maraqlıdır. Deməli, bu ölkədə bütün məhrumiyyətləri yaşayanların, məhrumiyyətlərin 80-90% bugün bəzi qüvvələrin məqsədli şəkildə hədəf seçdiyi Xalq Cəbhəsi və Milli Şuranın üzərindədir. Bu ölkədə yaşanan məhrumiyyətlərin böyük əksəriyyətini siyasi müstəvidən deyirəm mən, əlbəttə ki. Sosial müstəvidə bütün xalqımız yaşayır o məhrumiyyətləri. Amma siyasi müstəvidə bu rejimlə mübarizədə alınan zərbələrin, verilən qurbanların, çəkilən cəfaların mütləq əksəriyyəti 80-90% bu düşərgənin üzərinə düşür. Amma o qurbanları verməyənlər, o əziyyətləri çəkməyib, o fədakarlığı etməyənlər, deməli, israrla həmin bax bu həbsxana yollarında, məhkəmə qarşısında, məhkəmə içində, həbsxana içində ömrünü çürüdən, ömrünü xalqına qurban verən insanlara irad tuturlar ki, siz evinizdə oturmuşsunuz, bu şəkildə dəyişiklik olmaz. Düzgün yanaşma deyil. Ona görə də əziz həmvətənlər, bilmək lazımdır ki, əlbəttə ki, dünyanın heç yerində, hətta totalitarizm şəraitində də insanların arasında, məsələn, o keçmiş politbüroda filanda müəyyən rəqabətlər olub. Hətta
saraylarda belə, mütləq monarxiyaların saraylarında belə saray intriqaları olub. Ona görə də müəyyən rəqabət elementlərinin olmasına biz dözümlü yanaşırıq. Bizim üçün önəmli olan sizin münasibətinizdir. Biz sizin ədalətinizə inanırıq. Biz inanırıq ki, siz bilirsiniz ki, bu ölkədə ən çox əziyyəti çəkən qüvvələr hamıdan çox maraqlıdırlar ki, bu dəyişiklik bu ölkəyə tez gəlsin. Axı o ağırlıq, o yükün böyük bir hissəsi bizim çiynimizdədir. Bizim ailələrimiz o məhrumiyyəti yaşayırlar. O işsiz vəziyyətdə yaşayan bizim minlərlə cəbhəçimizdir. O ailələrin, qohumların tənəsi ilə yaşayan, o iki gündən bir polis idarələrinə çağırılan bizim əqidədaşlarımızdır. Biz hamıdan artıq istəyirik ki, dəyişiklik sürətlə olsun. Amma bunu yalnız 10-15 min adamın boynuna qoymaq və insanlara onu aşılamaq ki, güya bu ölkənin taleyini xilas eləmək, bu 10-15 min fədakar insanın əlindədir, onlar qəsdən dəyişmirlər. Bu xalqa edilən haqsızlıqdır. Çünki insanlara bu təlqin edildikcə, insanıq, hamımız arzuluyuruq ki, mən şəxsən qurban vermədən, fədakarlıq etmədən, əlimi daşın altına qoymadan yaxşı bir iş olsun, günün birində səhər açılsın, görüm ki, mənim də ölkəmdə demokratiya var, daha mən Polşaya ofisiant işləməyə qaçmayayım. Elə öz ölkəmdə rahat yaşaya bilim, burada biznesimi qurum, uşaqlarımın gələcəyini burada təmin eləyə bilim. Amma belə olmur axı, əziz həmvətənlər. Və bunu sizə kim təqdim eləyirsə, kim təlqin eləyirsə, o sizə yaxşılıq eləmir axı. Bu 10-15 min fədakar insan mütləq əksəriyyəti işsiz. Mütləq əksəriyyətinin hər birinin tarixçəsini oturub araşdırsaz bir sənədli filmə dəyər. Ailələrinin yaşadıqları, özlərinin yaşadıqları. Demək olar ki, mübarizəyə qurban verilmiş, yarımçıq qırılmış ömürlər var bu mübarizədə. Və bütün deməli bu fədakarlığı eləyən insanları üstəlik də güya dəyişiklikləri bunlar tək başına eləyə bilər bizsiz. Amma eləmirlər demək düzgün yanaşma deyil. Və ilk növbədə xalqı aldatmaq cəhdidir. Xalqın başının altına yastıq qoymaq cəhdidir. Xalqla açıq danışılmalıdır. Bəli, mən bunu hər fürsətdə deyirəm, yorulmadan deyəcəyəm. Bizim kimi ölkələrdə xilasın yolu hamılıqla mübarizədən keçir. Əziz həmvətənlər, bu 10-15 min olsun 20 min fədakar insan seçkidə iştirak eləsə də nəticə olmaz, boykot eləsə də olmaz. İcazəli mitingə də getsə nəticə olmaz, icazəsiz mitingə də getsə nəticə olmaz. Ayda bir dəfə də aksiya keçirsə nəticə olmaz, ildə birin də keçirsə nəticə olmaz. Biz çox olmalıyıq, çox. Mən yeri gəlib onda demək istəyirəm, tez-tez rast gəlirəm mən. Danışırıq, böyük əksəriyyəti bilirəm trollarda, amma səmimi şəkildə ora yazanlar da var. Bəs çıxış yolu deyin bizə. Bəs biz demək olar ki, hər 3-4 proqramdan biri bu var da danışırıq da. Çıxış yolu çox olmalıdır, əziz həmvətənlər. Bax, bu vaxtaşırı bizim danışıqlarımız, sizə xitablarımız ondan ötürüdür ki, daha çox sayda insan öz taleyinə sahib çıxsın. Daha çox sayda insanı biz inandıraq ki, şəxsən sən, Əli, Əhməd, Vəli, əlini daşın altına qoymalısan, şəxsən sən də qoşulmalısan bu prosesə. Sənin töhvən olmadan, sənin iştirakın olmadan, kütləvilik olmadan, yalnız bu 10-15-20 min nəfər müxalifətçinin gücü çatmır bu işləri görməyə. Sizsiz alınmır. Hamı qoşulmalıdır bu prosesə. Onsuz da sizsiz alınmayacaq. Bir gün mütləq, o necə deyərlər, ətəyinizdən daşları tökəcəksiniz və qoşulacaqsınız bu prosesə. Və o zaman, bunu inamla deyirəm, hamımız peşman olacaq ki, biz nəyə görə vaxtında daha kütləvi şəkildə çıxmadıq meydanlara? Niyə görə biz uzun illərimizi itirdik, amma hamılıqla qalxıb azadlığımızı tələb eləmədik? Biz ki, hamılıqla qalxıb azadlığımızı tələb eləyəndə azad ola bildik. Deməli, biz 5 il, 10 il, 15 il bundan qabaq da hamılıqla azadlığımızı tələb etsəydik, qovuşa bilərdik azadlığımıza. Bunun peşmançılığını çox yaşamamaqdan ötürü, onsuz da gec qalmışıq, amma heç olmasa bundan sonra qoşulmaq lazımdır bu siyasi fəaliyyətə. Əslində bu siyasi fəaliyyət də deyil, taleyin uğrunda mübarizəyə qoşulmaq lazımdır.